Qarabağdakı keçmiş qondarma rejimin sabiq dırnaqarası deputatlarına Ermənistanı tərk etmək qadağan edilib. Bu barədə məlumatı erməni mediası paylaşıb. Nəşrin iddialarına görə dırnaqarası deputat Gegam Stepanyan Zvarnovt havalimanından geri qaytarılıb və ona Ermənistan sərhədinin hüdudlarından kənara çıxmağın qadağan edildiyi bildirilib. Yerli mətbuatın iddialarına görə onun saxlanılmasında başlıca səbəb kimi barəsində cinayət işinin açıla bilməsi ehtimalı göstərilir. Xatırladaq ki, keçmiş qondarma rejimin dırnaqarası deputatları Ermənistan İstintaq Komitəsinə dindirilməyə çağrılır. Onlardan Qarabağda baş verən son hadisələr, xüsusən də separatçıların lideri Arayik Arutunyanın istefasının səbəbləri barədə suallar verilir deyə mənbə qeyd edib.